Sumqayıtda 7 yaşlı uşağın ölümünə səbəb olmaqda təqsirləndirilən idman müəllimi Mehman Xəlilovun cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Sumqayıt Ağır Cinayətlər Məhkəməsində hakim Fəhmin Hümbətovun sədrliyi ilə baş tutan iclasda təqsirlənən şəxsin anket məlumatları dəqiqləşdirilib. Daha sonra təqsirlənən Mehman Xəlilovun vəkili Anar Qasımlı vəsadətlə çıxış edib. O bildirib ki, əldən axıra kimi çəkiliş aparılmasını istəyirlər. Təqsirlənən şəxsə ağır ittiham verilib. Buna da səbəb bu hadisənin baş verəndən sonra yayılan videolardır. Həmin videolar yayılandan sonra insanlarda qəzəb yarandı. Nəticədə təqsirlənən şəxsə ağır ittiham verildi. İşdə daha fərqli hallar var. Bu ağır hadisədir. Təsirlənirəm. Zərər çəkmişin acısına şərikəm. Amma işin aparılması, araşdırılması lazımdır. Biz prosesin açıq və ya qapalı keçirilməsində maraqlı deyilik. Əgər çəkiliş olacaqsa, əvvəldən axıra kimi aparılsın. Bizdə bu işin obyektiv araşdırılmasını, cəmiyyətin həqiqəti bilməsini istəyirik. Kiçik bir çəkiliş aparıb, sonra böyük səs-küy yaranmasını istəmirik, deyə Anar Qasımlı çıxışında deyib. Təqsirləndirilən Mehman Xəlilov da vəkili ilə razı olduğunu deyib. Dövlət ittihamçısı Samir Məmmədov isə məsələnin məhkəmənin mülahizəsinə verdiyini söyləyib. Zərər çəkmiş Fərid Bakarovun hüquqi varisi, anası Aynurə Məlikova zalda mətbuatın iştirak etməsinə etiraz edib. O deyib ki, mətbuatda bu işin yayılmasını istəmir. Bu şou göstərmək istəmirik. Bu işin araşdırılmasını, qiymət verilməsini istəyirik. Həmçinin təqsirlənən şəxslə mənim aramda söhbətlər olubsa, öz aramızdadır. Özümüz bilirik. Bunun yayılmasını istəmirik. Buna görə də prosesin qapalı keçirilməsini istəyirik. Mənim oğlum var, məktəbə gedir. Bunları internetdə görür, çox pis olur. Ötə məhkəmə iclasında çəkdilər. Ananın fəryadı adı ilə şou yaratdılar, deyə hüquqi varis çıxışında qeyd edib. Daha sonra müşavirə keçirən hakim heyəti qərar açıqlayıb. Hakim deyib ki, işdə olan ailə sirrinin yayılması qanunla qadağandır. İşdə ailə sirrinin bağlı sənədlər, yazışmalar var. Buna görə də prosesin qapalı keçirilməsi vacibdir. Bundan sonra hakimlər prosesin qapalı keçirilməsi barədə qərar qəbul ediblər. Daha sonra məhkəmə iclası qapalı keçirilib. Qapalı prosesdə prokuror ittiham aktını elan edib. Mehman Xəlilov ona verilən ittiham üzrə özünü təqsirli bilməyib. Deyib ki, hadisə qəsdən yox, ehtiyatsızlıqdan baş verib. Növbəti proses sentyabrın 21-də davam edəcək. İttihama görə bu ilin aprelin 29-unda 2016-cı il təvəllüdlü Fərid Bakarovun Sumqayıt Şəhər Uşaq Xəstəxanasında ölməsi faktı ilə bağlı şəhər prokurorluğunda başlanmış cinayət işi üzrə istintaq tamamlanıb. İbtidai istintaqla 1994-cü il təvəllüdlü Mehman Xəlilovun Sumqayıt şəhəri ərazisində yerləşən məktəblərdən birində sambo idman növü üzrə keçirilən təlim zamanı tələbəsi Fərid Bakarova çoxsaylı zərbələr vuraraq xüsusi amansızlıq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Toplanmış sübutlar əsasında Mehman Xəlilova Cinayət Məcəlləsinin 120.2.4 və 120.2.9-cu xüsusi amansızlıqla və təqsirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı öldürmə maddəsi ilə ittiham elan edilib və barəsində məhkəmənin qərarı əsasında həbs qətimkan tədbiri seçilib.